Hazırda budama aparılan intensiv meyvə bağı Lənkəranın Lüvəsər kəndindədir. 3 hektar ərazidə salınıb. Təsərrüfatın agronomu deyir ki, budama aparmaqda məqsəd quruyan, xəstə budaqları kəsmək, orta budaqları çıxarmaqla ağacın günəş şüasını yaxşı qəbul etməsinə şərait yaratmaqdır. Nəticədə isə məhsuldarlıq artır, meyvələr sağlam və iri olur. Gördüyünüz kimi bu köhnə budaqları biz çıxardırıq. Təzə vegetasiya budaqları saxlayırıq ki, bu meyvə gözləri yeniləsin, yeni formalaşsın. Köhnə budaqlarda o qədər də meyvə effekti olmayacaq. Budamanın bir məqsədi də odur ki, bu ağaclar həmişə belə cavan qalır, köbudlaşmır. Ağacın çox hündürlüyə ehtiyac yoxdur qaldırmaya. 2 metr, 2 metr yarım, 3 metrə qədər biz buna boy veririk. Budama işləri ilə paralel olaraq ağacların dibinə torpağın tərkibini mineral elementlərlə zənginləşdirmək məqsədi ilə beləcə qeyri-üzü gübrə, yəni peyin verilir. Peyin verildikdən sonra isə ağaclarda xəstəliklərə qarşı profilaktik məqsədlə dərmanlama işləri aparılacaq. Ağacların suvarılması damlama üsulu ilə həyata keçirilir. 4 ildə əkilən şaftalı və nektarin ağaclarından bu mövsüm nübar məhsul da yığılıb. Məhsuldarlıq da pis olmuyub. 9 ton. Hər ağacdan 5 kilo, 4 kilo biz orta hesabına planlaşdırmışdır. Bu illəri ağac başına 15 kilo, 17 kilo məhsul saxlayacaq. Artıq məhsul var, olur. Biz onu o seyrətmə deyirlər. O da bir budamanın bir növüdür, meyvə seyrətməsi. Həmin o meyvələri ağacda çox olduğuna görə o ağac budağa nisbətən meyvəni seyrəldirir ki, onun kalibri yaxşı olsun. Meyvəçilik sərfəli sahə olduğundan təsərrüfatçılar gələcəkdə intensiv meyvə bağlarını artırmaq niyyətindədirlər. Hədəf bol məhsul istehsal edib xarici bazarlara çıxarmaqdır. Erkən sortumuz var, orta erkəncil var, bir də ki, yaslı polsk şaftalımız var. Daxili bazarda satırıq, pandemiya əlaqədar olaraq xarici sıxa bilməmişik. Qiymətlər bizi qanun edir burada da olsa. Növbəti ilə 25 tondan artıq nəzərdə tutmuşuq, xarici bazarda sıxmaq məqsədimiz var. Ümumiyyətlə, Lənkəranda 100 hektarı intensiv olmaqla 2000 hektara yaxın meyvə bağı var. Pərvanə Nəhmədqızı, Rövşən Məmmədov, Günel Habilqızı, Xəbərlər.